Salam aziz dostlar, aziz kardeşler. Buyurun bakın, heyvan yiyesi de yanımdadır. Heyvan yiyesi özünü təqdim edecek. Salam kardeş. Aleyküm salam. Bak bir heyvan da dedin 900 baş heyvandı değil Bəli kardeş, 900 baş heyvandı. Haradası içinde bir 20-25 koştu. 20-25 koştu. Ay sağ ol, 25'ten koştu. Neçəsi bala aldı bak bu heyvanı? Boyundan bir 210-220'si doğub. Bak bunlar sırf doğanlar da balalardı. Bak bunlar... Sırf doğanlardı. Demek olar 15'i ekiz bal aldı. 15'i ekiz bala O aldı. 900 heyvanı belki 700'ü birinci karnına, ikinci karnına çıkıyor. Onlar 700'ü tek de. Ya 700 elə bilir ki onun harcısı bir 500'ü. Bak bu gelen ayın 20'sine kadar təmiz doğu qutaracak. Heyvanın bir problemi yoktu ki. Yok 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 kardeş, yok kardeş. Yok. Her deve derman, her bir şey hamısı, olunur. Hamısı deve derman, hamısı olunurdu. Heyvan da özü sırf beylegan sortudur. Yani balalıdır. Yok görünür. Yani Bu görünür. onun boğazının ətinə tərdi. Süper. Yani indi balalı qoyun da qardaş, qış qoyunudur. Qoyun biraz ətdən çıxıb və indi yer üzündən bu qoyun satılır. Qoyun satılması vaxtı deyil axı. Bax gördüyün hamısı birinci qarına doğur. Hamısı toğluna doğurlar. Gözəl, qəşəng. Hamısı şişək. Bax bunların hamısı bax birinci qarınadır. Ekizdir. Bu 15 də ekizdir. Hə, elə onu deyəcəm. 15 dənəsi də ekizdir. Hə, ekiz 15 ekiz. Qiymət də ki dedin ki münasibdir. Hə, razılaşıb verək. Hətta satdığa qoyulubsa razılaşıb verək. Əziz qardaşlar, heyvan yiyəsini sırf öz nömrəsində qoyacağım bura. Bax bunlar hamısı toğluna doğur. Bax budur, deodur, toğluna. Bax bunlar hamısı birinci valiyə doğmuş şişəklərdir. Hə əziz qardaşlar, bax burada da heyvan yiyəsinin nömrəsini təqdim edirəm, yazacağım da. İndi özü də qardaş deyir. Nömrəniz neçədir qardaş? Nömrəmiz də 050-698-67-07-dir. Hə, laf gözəl, laf gözəl. Bax, baxırsan birinci qarına doğur, valla hamı olsun. Baba, bax, hamı şişəklər, bax, alası budur, baba, bax. İlkinə doğur. Qəşəng. Hamısı baba. Birinci qarına doğurdu şişəkləri. Hissisi olur yoxsa? Olur, bəli. 50-sin 100-ün balanı olsa da indi satılırsa yəqin satarıq da. Da indi bu bəlkə bir adam pulu çatmış bu əlməyə satarıq. Yerdəki deyirsən ki yoxdur. Yer üzündən bu heyvan ev dablo verilirsə satılsın da yer üzündən bu heyvan satılır. Ay. Ona bax, əmirlərə baxırsan da maşallah. Yox, yox. Gözəl heyvanlardır. Bu yox da maşallah. Çox qara dolaq sınısıdır bu qoyun. Quzularına baxırlar. Ay yarımlıq quzudur. Maşallah, birinci 200 doğur baba. Ekizdi bu. Ha, ekiz, qonaq şey ekiz. Allah seni biri qodu verir. Belə çəkim əziz qardaşlar. Yəni boğaz heyvan istəyənlər də yəni zəng eləyə bilər ha. Boğaz heyvan istəyən də qardaş 700-ü ordadır, onu da 25-i qoşdu, tatarlar qoçu. Qalanı da çığın hamısı elə beycə 5-i doğubdur. Ekiz doğub, 3 ekiz doğub, qapıda da orada. Elə mi? Ha, ha, doğru, bir üzdana doğub. Heçdə, inşallah. 25-i doğub, 3 ekiz doğub. Baxın, hamısı tam şişəklər. Dediniz malla olsa da dəyişərəm. Ha, elə bir fikir var da indi görsən də şərəti görsən. Malla. Ha, bax ana məsələn, anası qomdal şişəkli birinci qarına, balası bu qızdır. Anası cənə boğazdır. Oğluna doğub balası bozuq körpədir. Təzə doğub. Hə, dünən doğub. Doğur da maşallah olsun. Elə günə 5-3 onu. Hər gün doğur. Hə, hər gün doğur. Bax maşallah birinci qarına doğub. Bax bunun üçü də birinci balaya doğub. Birinci baladır. Ha, hamısı birinci baladır. Baba bax yox. Doğulubdur. Qomlar şişək birinci balaya doğub. Qəşəng. Gözəl. Heyvan yer dərdindən biraz zulüm çəkirək. Yer dərdindən biraz bilirlərim bizim qoyunun baxırdım deyirdim bəs nədir. İndi yer. Həqiqətən heyvan boş yerə soxulub. Qoyun sırf tatarlar qoyundu. Qoyunun əti yoxdur. Biraz ətdən çıxıbdı. Maşallah. Görsən deyib daha baba toğlu birinci qarına ağ balası erkək balası. Bunun nəsəsi birinci qarına qardaş? Bunun harısa demək olar bir 170 dənəsinin ağzına quzu dişi var. 170-i. Qəşəng. 170-i enişi bax bunlar hamısı bax toğuldur bax bunlar. Bunlar. Ha bunlar hamısı dəvə qulaq toğullar. Qəşəng. Heç nə qardaş. Əlaqə saxlaya bilərsiniz. Baxın. Baxdım bax bunlar qısa birinci qarına. Bax qara gözdür. Yox onlar toğulludur. Balası toğul. Qəşəng. Allah xeyir versin. Allah alana. Amin. Amin. Alana da satana da. Allah çox çox xeyir versin hər iki tərəfə. İnşallah kim alsa Allah belə minə qat xeyir eləsin. İnşallah yaxşı olar. Heç nə oldu. Oldu.